Prezident İlham Əliyev mayın 14-də Almaniya Federativ Respublikası Bundestaqının Cənubi Qafqaz Dostluq Qrupuna sədri xanım Karenştrensin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Xanım Karenştrens xatirə hədiyyəsini dövlətimizin başçısına təqdim etdi. Azərbaycanla Almaniya arasında iki tərəfli əlaqələri müxtəlif istiqamətlərdə, o cümlədən parlamentlərarası əməkdaşlıq sahəsində yüksək səviyyədə olduğunu vurğulayan dövlətimizin başçısı, Bundestaqın Cənubi Qafqaz Dostluq Qrupunun sədri xanım Karenştrensin başçılıq etdiyi nümayəndə heyətinin ölkəmizə səfərinin bu əməkdaşlığın daha da genişləndirilməsi işinə xidmət edəcəyinə ümidvar olduğunu bildirdi. Münasibətlərimizin möhkəmləndirilməsinə yüksək səviyyəli görüşlərin önəmini qeyd edən Prezident İlham Əliyev, Almaniyaya səfərini və orada keçirdiyi səmərəli görüşləri məmnunluqla xatırladı. Almaniya Bundestaqının Cənubi Qafqaz Dostluq Qrupunun sədri xanım Karenştrens, Azərbaycanın bu il tarixi bir hadisənin birinci Avropa oyunlarının təşkilatçısı olmasının əhəmiyyətini vurğulayaraq, ölkəsinin bu yarışları yaxından izləmək arzusunda olduğunu dedi. Azərbaycanla bağlı ədalətli mövqe nümayiş etdirilməsinin zəruriliyini vurğulayan xanım Karenştrens bildirdi ki, biz çalışacağıq ikili standartlar olmasın, ədalətli mövqe olsun, ikili standartlar bizi də narahat edir. Dövlətimizin başçısı birinci Avropa oyunları ərəfəsində ədalətsiz mövqe nümayiş etdirilməsinin Olimpiya oyunlarının ruhuna və nizamnaməsinə uyğun olmadığını təəssüflə qeyd etdi. Prezident İlham Əliyev bütün dövlətlərə eyni cür yanaşmanın vacibliyinə toxundu. Bildirdi ki, ikili standartlar həm ölkədə, həm də Avropada ictimai fikrə mənfi təsir göstərir. Görüşdə Azərbaycanın Avropa İttifaqı ilə enerji sahəsində əməkdaşlığının xüsusi rolu qeyd olundu. Ölkəmizin təşəbbüsü ilə reallaşan iri enerji layihələrinin önəmi vurğulandı. TANAP və TAP layihələrinin perspektivindən danışıldı. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı məsələlər ətrafında geniş fikir mübadiləsi aparıldı.